Səhər saatlarında Əfqanıstanın paytaxtı Kabilin diplomatik missiyalar yerləşən bölgəsində güclü partlayış baş verib. Məlumata görə, partlayış nəticəsində Almaniya, Fransa, Misir, Çexiya səfirlikləri ilə yanaşı Türkiyə səfirliyinin binasına da ziyan dəyməsi barədə məlumat verilib. Türkiyə səfirliyinin əməkdaşları arasında həlak olan və xəsarət alanlar barədə hələ dəqiq məlumat verilməyib. Son məlumata görə hadisə nəticəsində azı 90 nəfər həlak olub, 380 nəfər yaralanıb. Yaralananlar arasında səfirliklərin əməkdaşları olub.